məhkəməsində polis tərəfindəndir. Və bura çox haqsızlığa, rüşvət oyunu baş tutub gedirlər. Yallahında məhkəmə haqsızlığı baş tutub gedir. Elə mənim burada çoxu nevim yığırlar. Kanalımıza Cəlilabad rayon Uzuntəpə kənd sakini Rabil Rəhimov müraciət edərək bildirir ki, ona qarşı məhkəmə haqsızlıq edib. Belə ki, həyat yoldaşı alimentlə bağlı məhkəməyə müraciət edib və məhkəmə 126 manat onun məhkəmədə iştirakı olmadan və heç bir bildiriş göndərmədən aliment təyin edib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Mən 180 manat pensiya alınam. Mənim şikayətim bu barəsindədir. Azərbaycan Respublikasının Cəlilabad rayonunun məhkəməsi və polis tərəfindəndir. Və bura çox haqsızlığa, rüşvət oyunu baş tutub gedirlər. Mənim məhkəmədə mənə nə bildiriş gəlmir, nə qəbz gəlmir, nə məhkəməyə iştirak eləməmişəm. Mənə deyir, xəstələmə görə, mənə deyir, ailəmə atı çıxıb gedir, dədəsinin evinə. Gedib alimenti kəsdiriblər. Mənim heç nə xəbərim yox. 126 manat məndən alimenti kəsiblər. 126 manat. Mənim də yaşadığım bantdanına. Baxın, mənim günümə baxın. Mənim işlərim nədir o alimenti verir? Mən balamı tələb edirəm, mən övrədimi istəyirəm. Demirlər mənə, versin, övrədimi saxlayıram. Mən nədir 126 manat verəm, alimenti verim ki, mən nə ilə dolanacaq? İkinci qrup əlinə. 180 manat pensiya. Düzdür. Baxın, mənim günümə, 3 ildə mən bu vəziyyətdəyəm. 180 manatla mən ay ərsində 140 manatla buna verirəm. 140 manat. İstəmirəm, yaxşı, bunu da istəmirəm. Demirlər 126 manat, mən kəsmirlər. Aparıb saxasına evlərində. Saxasına mən evlərində. İstəmirəm pensiya kartında. Xahiş edirəm sizdən artıq vəzirlər. Mənim saçımı işıqlandırasınız. Cəllavada məhkəmə haqsızlıq baş tutub gedir. Belə mənim burada çoxu nevin yığırlar. Necə mən məhkəmə iştirak eləməmişəmsə, mənə nəfər olmayı kəsə bilərlər.